Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Birinci həyat yoldaşım 2007-ci ildə avtoqəzada rəhmətə gedib. Mən hamilə idim, övladım o zaman 8 aylıq ana bətnində idi. O, övladının üzünü görmədi. Tutulaz xəbər verir ki, müğənni Ülviyə Namazova qonağı olduğu rəngarəng səhərə verilişində deyib. Xanım ifaçı ilk həyat yoldaşının faciəvi ölümündən danışarkən gözyaşlarını saxlaya bilməyib, o hadisədən sonra 3 il oxumadım. Hadisə gecə saatlarında baş verdi. Ölümündən 15-20 dəqiqə öncə mənə zəng vurdu. Küsülüydük həmin günü, biraz inciklik olmuşdu. Mənə həyatımın keyfiyə dedi. Mən də bir acıladım. Ona görə özümü bağışlaya bilmirəm. Kaş ki, onunla o vaxt danışardım. O mənimlə küsülü dünyasını dəyişdi. Qeyd edək ki, müğənni ikinci dəfə ailə həyatı qurub. Onun bu evlilikdən də bir övladı var.